Azərbaycanla İsrail arasında bu il diplomatik əlaqələrin qurulmasının 30 illiyi, son dövrlərdə qarşılıqlı səfərlərin intensivliyinin və dinamikasının artması, həmçinin İsraildə Azərbaycan ticarət nümayəndəliyinin fəaliyyət göstərməsi və turizm mərkəzinin açılması Prezident İlham Əliyevin qabulunda İsrailin maliyyə naziri Avidgor Libermanla müzakirə edilib. Görüşdə iqtisadi ticarət əlaqələrinin genişlənməsi və enerji sahəsində əməkdaşlıq məsələlərindən də danışılıb. Dövlət başçısı Rusiya xarici işlər nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndəsi İqri Xovayevi də qəbul edib. Görüşdə Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması, sərhədlərin delimitasiyası və demarkasiyası, Azərbaycan tərəfinin təqdim etdiyi 5 prinsip əsasında iki ölkə arasında sülh müqaviləsinin hazırlanması məsələləri müzakirə olunub. Prezident İlham Əliyev sülh müqaviləsinin hazırlanması üzrə Azərbaycan nümayəndə heyətinin və iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası siyasət üzrə Azərbaycan Milli Komissiyasının tərkibinin müəyyən edildiyini vurğulayıb. Ölkəmizin Ermənistanla danışıqlara hazır olduğunu qeyd eləyib.